Beyləqanda yol kənarında huşsuz tapılan 18 yaşlı qızın ölüm səbəbi bilinib. Oxuaz xəbər verir ki, günorta saatlarında xəstəxanada vəfat edən Yuxarı Arant kənd sakini 2001-ci il təvəllüdlü Quliyeva Aygün Mehman qızı döyülməyib. Meydin müayinəsi zamanı məlum olub ki, Aygün Quliyevanı maşın vurub. Yuxarı Arant kənd bələdiyyəsindən Oxuaza verilən məlumata görə, Aygün Quliyevanın ailəsində hər hansı problem olmayıb. Hazırda onlar da hadisənin təsirindədir. Aygün Quliyevanın 2 bacısı və 3 qardaşı var. Qeyd edək ki, faktla bağlı Beyləqan rayon prokurorluğunda Cinayət Məcəlləsinin 263.2-ci maddəsi ilə cinayət işi başlanıb.